Bakı Beynəlxalq Muğam Mərkəzində Azərbaycanın görkəmli şairi, 60-cılar ədəbi nəslin parlaq siması, Profesör Məmməd İsmailin 85 illik yubileyi qeyd olunur. Elə şairlər var ki, onlar ədəbiyyatda öz yollarını yarada bilirlər. Məmməd İsmail öz yolunu yaratdı və şeiri oxuyan kimi həmən deyə bilirsən ki, bu Məmməd İsmail şeiridir. Yəni bu həm də biraz Azərbaycan aşıq şeirindən, Azərbaycan heca vəznindən, masirlik modelində yararlana bilmək, istifadə eləmək qabiliyyətidir. Və Məmməd İsmail şeiri ilə özünü tanıdan, özünü qəbul etdirən və özünü təsdiqləyən bir şəxsiyyətdir. Yəni bu şeir məhz Məmməd İsmail yaza bilər. Bunu başqası yaza bilməz. Yəni ağaç dələn, döy qapını döy görüm, başımıza nələr gəlir, qoy görüm. Bu Məmməd İsmail axıcılığında, üslubunda deyilə biləcək sözdür. Məmməd İsmailin gənclik jurnalı vardı. O gənclik jurnalında nələr çap olunmurdu. Nə qədər gənc şairlər orada puxtələşdi, yetişdi. Onları Azərbaycan oxucusuna Məmməd İsmail tanıtdırdı. Məmməd İsmail çox qəlbi geniş insandı. O heç vaxt sözün bərbəzəyinə fikir verməyib, zahiri parıltısına fikir verməyib, onun daxili mahiyyətinə fikir verib. Bax, özündən əvvəlkilər kimi, bax, necə, belə deyək, Məmməd Aslan, Məmməd Araz, Musa Yaqub, klassiklərdən, belə deyək, Hüseyin Cavid, Məhəmməd Hadi kimi o həmişə sözün ətəyindən tutub qaldırıb. Kim açıb, açılan bu nə bazardı, kim aldı, kim satdı, qaldı, nə bilim, hamının canına düşən azardı, addı, mükafatdı, zatdı, nə bilim, mən şair deyiləm, atam qardaşım. Məmməd İsmail mənim nəzərimdə Türk dünyasını bugün yaşayan ən böyük şairidir. Mən bir tovuzlu kimi həmişə onun fəaliyyətini izləmişəm. Məmməd İsmailin şeirlərini oxuyanda oradan bir torpaq iyi gəlir. Məmməd İsmailin şeirlərindən suyun səsi duyulur, quşların səsi duyulur. Onun yaradıcılığı ümumiyyətlə, bütünlüklə dərsliklərə salınmalıdır, gələcək nəsillərə çatdırılmalıdır. Məmməd İsmail elə bir zirvədədir ki, yəni xalqın, gördünüz də içəridə nə qədər adam yığılmışdı. Siz təsəvvür edin ki, bunu onun qızı təşkil edib bu məclisi. Burada nə yazıçılar birliyi təşkil eləməyib, nə bu hansısa bir qurumun əli ilə təşkil olunub. Gördünüz nə qədər sevən adamlar var. Məmməd İsmail elə gözəl şeirlərin müəllifidir ki, biz onu oxuyanda sanki Azərbaycan dilini öyrənirik. Vətənə sevgini, torpağa sevgini, anaya sevgini, bir sözlə çox böyük sənətkardır. Mən ancaq ona uzun ömür və möhkəm sağlamlıq arzulayıram. Bir Tovuzlu kimi də mən fəxr edirəm ki, Tovuzdan böyük, mən hətta onun Nizami Gəncəvi ilə, Mirzə Ələkbər Sabir ilə, Füzuli ilə müqayisə eləyərdim və Məmməd İsmail heç də o şairlərdən geri qalan bir şəxs deyil. Mən Məmməd İsmail imzasını orta məktəbdə oxuyanda tanımışam. Mənim evdə atamın böyük kitabxanası var. O kitabxanada mən şeirə maraq göstərəndən o kitabxananı qurdalamışam, oradan özüm üçün belə deyək də, yoldaşlıq eləyəcək kitabları seçib qoyurdum həmişə yanıma. Və kitablardan biri də Məmməd İsmailin kitabı idi. Mən həmin kitab Məmməd müəllimin ilkin yaradıcılıq dövrünə aiddir və daha sonra Məmməd İsmailin yaradıcılığını belə deyək, araşdıran ədəbiyyatçılar daha çox ilkin yaradıcılıq dövrünə istinad edirlər. Məmməd İsmailin poeziyası özünə məxsus bir poeziyadır. Azərbaycan dilinin potensialında nə yazmaq mümkündürsə Məmməd İsmail o şeirdə onu yazıbdır. Məmməd İsmaili böyük Azərbaycan şairi hesab edirəm və bu gün onun 85 yubileyi münasibəti ilə bütün oxucularını və Azərbaycan poeziyasını Məmməd müəllimin özü də daxil olmağına təbrik edirəm. Məmməd İsmail haqqında çox fikirlər deyə bilərəm. Təbii ki, bugün də hətta onun sözlərinə həm mahnını, həm də muğamı ifa etdik oxşar üstündə. Mən sadəcə bugün burada olduğum üçün çox xoşbəxtəm və yaradıcılığını daim izləyirəm və hər zaman yazsın, yaratsın. Məmməd İsmail, mən deyərdim ki, anadan şair doğulmuşdu. Məmməd İsmail öz şeirlərində də yəqin ki, onun şeirlərini oxuyan insanlar, onun poeziyasından maraqlanan insanlar bilir ki, o insan nə qədər səmimi, nə qədər sadə, nə qədər gözəl bir insandır. Məmməd İsmail
öz dövründə çox sevilən şairlərdən biri olub. Təbii ki, öz dövrünü nəzərdə tutanda onun həm yaşıtları ilə olduğu məqamları nəzərdə tuturam. Amma onun böyüklüyü həm də ondadır ki, bugün biz onun şeirlərini səsləndiririk və gənclər tərəfindən də çox sevilir. Və bir şairin həqiqi mənada artıq yaradıcılığının sərhədsiz olmağının sübutu hər dövrdə sevilməsidir. Və bugün Məmməd İsmail yaradıcılığı bütün gənclər tərəfindən, ümumiyyətlə, istənilən yaş həddi var onun şeirlərinə maraq göstərənlər arasında. Bugün atamın yubileyi keçirilir, 85 illik yubileydi. Mən atama bugün möhkəm can sağlığı arzuyuram. Ümid edirəm ki, səhhətində baş verən problemlər tezliklə aradan qalxacaq. Atam uzun illərdən sonra yenidən sevənləri ilə, payı sevənlərlə bir araya gəldi. Yazı pozu ki var, o ilham deyilən qeyradi bir duyğu bilici var. Allah o işçi məndən əsirgələsin. Başqa nə deyəcək? Çünki bir şairin, yazıcının əgər növbəti yazısı yoxsa, onun içində bir duyğu seli yoxsa, onun elə adı yazıcıdır. Sizə desinlər ki, Azərbaycan ədəbiyyatının ən böyük şairidir. Amma içində ilham yoxsa nə olacaq? İçi boş bir şeydir. Ona görə də arzum elə odur ki, Allah mənə ömür verirsə, yanında o ilhamımı da bir damcı versin. Yoxsa artıq bundan sonra o ilham olmadan yaşamanın ləzzəti olmaz.